Bir kişi yaşarmış, yoksulmuş yaman, yoksulluk elinden edermiş aman. Oğlunun olarken 1-2 yaşı dünyadan gitmişti hayat yoldaşın. Xeyli çətinliklə oğul böyütdü, əzaba qatlaşdı, beli büküldü. Oğlu yetkin hala yetişen zaman, kişi arzusuna yetişti güman. Oğlu nişanladı güzel bir kıza, oğlu nişanladı güzel bir kıza. Kulaklar etti ki gelmesin güzel. Oğluna toy edip gelin getirdi, atalık borcunu yerine getirdi. O günden sevinci aşıp daşırdı, o günden sevinci aşıp daşırdı, elə bir yeniden cavanlaşırdı. Xeyli vaxt keçərək gəlin gələndən kişi qocalaraq lap düşdü eldən. Artık koca düştü pis vəziyyətə, gəlin tablaşmadı bu əziyyətə, bu əziyyətə. Axır ki zatını verdi bir üzə, bir gündə ərilə gəldi yüz üzə. Dedi bil ki bu evdə atan məni bezikdirib, özü də yaman, özü də yaman. Sən onu bu evdən uzaq atmasan, daha bir də məni görməyəcəksən, daha bir də məni görməyəcəksən. Oğlan gəlinlər eşitcək bu sözləri, titrədi əlləri, əsdi dizləri. Dedi bir fikirləş dediklərini, saxla ürəyində bildiklərini. Məni boya başa çatdırıb atam, məni boya başa çatdırıb atam. Ona görə miydi mən onu atam? Onun zəhmətini yitirsəm əgər, onun zəhmətini yitirsəm əgər, qismətim olmaz mı qəm qüssə kədər, qəm qüssə kədər. Gəlin hikmətlərlə yüzü yağı güldü, çətinlik çəkmədən verdi hökmünü. Dedi yaxşı-yaxşı fikirləş oğlan, dedi yaxşı-yaxşı fikirləş oğlan. Bu evdən mən qalım ya da ki atan. Oğlan pis bəlaya olmuşdu düçar, çox fikrə gedərək qalaraq naçar. Qoca yatağına o yüzün tutdu, ata zəhmətini tez unutturdu, tez unutturdu. Gəlib durdu atasının yanında, qoca uzanmışdı öz yatağında. Oğlan əhvalatı danışdı ona, yazıq inana bilmədi oğluna, oğluna. Bu sözləri deyir ciyər parəsi, susmaqdan savayı yoxmuş çarəsi. Həyətdə var imiş köhnə bir səbət, taleyinə yazılıbmış bu onun əlbət, bu onun əlbət. Oğlu atasını səbətə saldı, sonra da qaldırıb çiyninə yaldı. Onlar üz qoydular meşəyə tərəf, yamyaşıl göründü meşə hər tərəf. Meşə kənarında varmış bir dərə, gəlib çatdılar ata oğul həməyirə. Səbətdən qocanı o yerə qoydu, səbətdən qocanı o yerə qoydu. Çox oğullar var ki ay dostlar, belə nankördür. Ay can
geri dönüp qayıdan zaman, oğlan geri dönüp qayıdan zaman atası söylədi, balam bir dayan, bir dayan. Sənə deyiləsi sözüm var oğlum, ey mənim qanadım, ey mənim qolum, ey mənim qolum. Məni gətirdiyin bu səbət ki var, məni gətirdiyin bu səbət ki var, bir gün gələr sənin də lazımın olar. Bir vaxt sənin də oğlun olacaq, ona da bu səbət lazım olacaq. Çünki bu səbətlə bir vaxtlar mən də günah işlətmişəm öz gəlliyimdə. Uymuşam yalan sözə, uymuşam fitnəyə, atamı mən də atmışam bax burada dərəyə. Bu sözdən elə bil ayıldı oğlan, bu sözdən elə bil ayıldı oğlan, tutduğu vərdişdən oldu peşman. Atasını götürdü evə qayıtdı, atasını götürdü evə qayıtdı, sevgi məhəbbəti qəlbindən atdı. Atadır, anadır bizlərə pənah, onlara ağ olmaq günahdır günah. Onların qədrini bilməliyik biz, atadır, anadır hər şeydən əziz. Əzizim oğul gərək, oğul gərək. Əzizim oğul gərək, oğul gərək, süfrədən oğul gərək, oğul gərək. Atanın qədrini, atanın qədrini bilsin hər oğul gərək. Ay can, ay can.